Əziz qardaşlarım, bizlər də gərək bu günləri Hudeyr ibn İyad kimi vallahi nəticə çıxaraq. Bizlər də deyək ki, məgər o günlər gəlib çatmadı mı ki, biz də günahlara son qoyaq. Ramazan ayından 10 gün bizə bəs eləmədi mi ki, qəlblərimiz yumuşalsın. Ramazan ayından 10 gün bizə bəs eləmədi mi ki, gözlərimiz yaşarsın. Ramazan ayından 10 gün bizə bəs eləmədi mi ki, günahlarımıza son qoyaq. Əziz qardaşlarım, əziz müsəlmanlar, Allaha sonsuz şəkildə həmd sanalar olsun ki, Allah subhanahu wa ta'ala bizləri Ramazan ayına yetişdirib. Keçən həftənin 3-cü günü hamımız, bütün dünya müsəlmanları Ramazan ayının girişini gözləyirdi. Artıq bu günləri 8-ci günlə çatmışıq Ramazanın. Daha doğrusu 8-ci günün orucunu tutmuşuq Allahın izniylə. Subhanallah, fikir versəniz ki, günlər nə cürnə sürətli şəkildə gəlib keçir. Xoş o insanların halına ki, Ramazan girən günündən bugünə kimi və Ramazanın sonuna kimi gündüzləri oruclu, gecələri namazlarla, gündüzləri Quran oxumaqla, Allahı zikr etməklə keçirir. Onsuz da, subhanallah, kiçik üçün, böyük üçün, xəstə üçün, sağlam üçün, varlı üçün, kasıb üçün bu günlər gəlib keçir. Amma biraz öncə dediyim kimi, xoş o insanların halına ki, o müsəlmanların halına ki, onlar günlərinin dəyərini bilir, vaxtlarının dəyərini bilir, bu Ramazanı səmərəli şəkildə keçirirlər. Bəzi insanlar var ki, həvəs ilə, Allaha ibadət ilə, Allaha ibadətdə yorulmadan bu günləri keçirirlər. Digər insanlar isə bircə axşam məğrib olsaydı deyə keçirirlər. Allah mühafizə etsin. Və sonra bilmək lazımdır ki, bu Ramazan ayı rəhmət ayıdır. Neçə-neçə xeyirləri özünün içərisində cəm etmişdir. Əksi olaraq, Allah qorusun, Ramazan ayında insanlar günahlarla keçirərsə, həmin o insanlar üçün bu rəhmət ayı çevrilib, əzab ayı olur, subhanallah. Əslində bu mənim özümün sözüm deyil. Bu şəriətimizin qanunlarıdır. Bir günləri Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bildiyiniz kimi minbərə çıxarkən, 3 kərə əmin, əmin, əmin dedikdə, sahabələr radiyallahu anhum, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem minbərdən düşərkən soruşur ki, ey Allahın Rasulu, adətin üzərə etmədiyim bir əməli etdin, demədiyim bir sözləri deyirdin. Hamınıza məlumdur, məşhur olan hədisdir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, bəli, Cəbrail aleyhisselam gəlmişdir, deyə cavablandırır. Hədis uzundur. Şəhid hissəsini zikr edəcəm. Cəbrail aleyhisselam vəhi gətirən, vəhini daşıyan göy səmasının əmini adlandırılır şəriətimizdə. Göy səmasının əmini bəddua edir. Buyurur ki, aleyhisselam Rəğimə ənfu əbdin daxalə aleyhi Ramazan ləm yuğfər ləh. Burnu yerlə sürünsün, o kəsin ki, Ramazana daxil olub, Ramazandan bağışlanmadan çıxdı. Ramazana daxil olub, Ramazandan bağışlanmadan çıxdı. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem də əmin deyir. Həqiqətən, subhanallah, o qədər əzəmətli, o qədər şiddətli bir hədisdir ki, bu, iman əhli üçün, qəlbində iman olan insanlar üçün, vallahi ki, bu hədis kifayətdir. O insanların qəlblərində iman varsa, bu hədis kifayətdir ki, o insanların qəlbləri yumuşalsın, subhanallah. Bilirsiniz nə deməkdir bu? Cəbrail aleyhisselam deyir ki, burnu yerlə sürülsün. O kəsin ki, Ramazan ayı daxil oldu. Həmin bu Ramazan aydır. Həmin hansı ki, biz içərisində olduğumuz aydır. Söhbət bu aydan gedir. Və günahlarından bağışlanmadan bu aydan çıxdı.
Peygamber sallallahu aleyhi ve sellem de emin değil. Subhanallah. Diğer bir hadiste yine Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki, Ramazan dahil olanda cennetin kapıları açılır, cehennemin kapıları bağlanır, şeytanlar zincirlenir ve her gece bir carçı seslenerek Ya bâgiyel hayr akbil ve ya bâgiyel şer aksir diye seslenir. Ey hayır isteyen hayra teles, ey şer isteyen şerine son koy diye seslenir. Ya bâgiyel hayr, ey hayır isteyen seslenir her gece. Bakmak lazımdır ki hemen o carçının seslendiği vakti biz geceler hansı ibadetler üzerinde oluruz? Burası çok mühimdir. Burası çok mühimdir ki biz Allah'a namazlarla, hemen o vakti namaz kılmakla, zikir etmekle, Kur'an okumakla mı meşgul oluruz? Yoksa Allah korusun, eksi olarak başka emellerle mi? Ne emel olursa olsun, ne emel olursa olsun bu aydaki emellerin evezini verebilmez. Vallahi ki öyle bir fırsattı ki bu fırsattan istifade etmek lazımdır. Bu ayı hiçbir şeye değişmek olmaz. Şeriyette de meseleler var ki onların bedeli yoktur. Onların evezi yoktur. Bakın meşhur olan kıssalardan biri, hansı ki Allah Subhanahu ve Teala öz kitabında haber verip Beni İsrail hakkında, hansı ki onlara Allah Subhanahu ve Teala bütün nimetleri bahş etmiştir. Onlara bildirsin eti yemeklerden, yani şaraplardan bütün nimetleri vermiştir. Hatta bildirsin etine kimi Subhanallah. Allah onlara bahş etmiştir. Sonra onlar nanikorluklarının özbatından bunu başka nimetlere, başka hansı ki onlardan aşağı olan nimetlere değiştiler. Onlar talep ettiler ki bize soğan, sarımsak, mercimek bu kimi şeyler versin Allah'a. Etestebdilune allazi huwa adna billazi huwa hayr. Allah Subhanahu taala buyurur ki üzerinde olduğunuzu ondan aşağıda olanlarla değişmek mi istersiniz Subhanallah? Ona göre barakallahu fikum üzerinde olduğumuz bu Ramazan ayını hiçbir şeyle değişmeye olmaz. Hiçbir şeyle değişmeye olmaz. Ne varsa bilmek lazımdır ki Ramazan ayı ondan yüksektir. Dedik ki iman ehli için, Allah'a iman edenler için Allah'ın kitabından bir tane ayet ve Muhammed sallallahu aleyhi ve sellem'in sünnesine bir hadis kifayettir. Şeriyete bakanda, tarihe bakanda öyle insanlar olup ki onların hayatlarını bir ayet, Kur'an-ı Kerim'den bir ayet değişir. Vallahi. Fudayl ibn İyad rahimahullah büyük alimlerden idi. Fudayl ibn İyad, yani cahiliye vaktinde içki içen, yol kesen quldur birisiydi. Subhanallah. Rahmetullah aleyh. Bir günleri günah bir işin ardınca gelir. Adet üzere günah bir işin ardınca gelir. Gece vakti. Hemen o günahı zikretmek istemiyorum. Yusuf aleyhisselamın kıssasına yakın bir kıssaydı. Hemen bu vakti yollarla giderken, hasarların üstünden keserken, bilirsiniz o vaktlar evler alçak boyluydu. İndiki kimi değildi, binalar değildi. Bir genç Müslüman gece namazına kalkarken, gece namazında Allah'ın bu kelamını okuyor. Neyse ki Allah Subhanahu ve Teala buyurur ki أَلَمْ يَأْنِ لِلَّذ۪ينَ آمَنُوا اَنْ تَخْشَعَ قُلُوبُهُمْ لِذِكْرِ اللّٰهِ İman getirenlerin kalplerinin Allah'ın zikri ve haktan nazil olan Kur'an üçün yumuşaması vakti gelip çatmadı mı? Subhanallah. Fudayl ibn İyad rahimahullah bu ayeti işitende çattı diye ey Rabbim çattı bu cüne kışkırıp
O günahına son koydu. O günahından döndü. Neyse o günahından bununla kifayetlenmeyip bütün günahlarına göre Allah'a tövbe edip Allah'ın hudutlarını koruyarak günahlardan el çekip elim örgenmeye başladı Subhanallah. Ve fikir verin ki ümmetin en büyük alimlerinden oldu. Bir tane ayet. Bir tane ayet onun kalbini paramparça etti. Burada bir faydaya toxunmak istəyirəm. Subhanallah, xoş ol gəncin halına ki, Allah günahlarını bağışlasın. Kim olubsa Subhanallah. Xoş ol gəncin halına ki, və bir də ki, orada bir dənə də başqa bir fayda var. Gecə namazının faydası. Həmin o gənc gecə namazına qalxarkən, səhərə yaxın o günah işləmək istəyəndə, səhərə yaxın idi o vaxt. Fudeyl ibn İyad, rahiməhullah. Gecə, yəni səhərə yaxın sahur vaxtında həmin o gənc də nədir? Qiyamda Allahın qarşısında namazı əda edirdi, gecə namazını. Subhanallah. Siz düşünün ki, Fudeyl ibn İyadın rahiməhullahın bu ümmətə verdiyi faydalar, nə qədər faydalar varsa, hamısının o faydaların hamısında o gəncin də payı var. Niyə görə? O səbəb olub ki, Allahın izniylə o insanın qəlbinin dəyişməsi üçün. Hidayəti verən Allahdır. Sadəcə olaraq Allah Subhanahu wa Taala həmişə bir səbəblər edir ki, hansısa bir insana hidayət verməsində hansısa bir səbəblər olur. Fikir verin Subhanallah, həmin o gənc Allahı zikr edərkən, Allahın kitabını oxuyarkən, qiraət edərkən, gecə namazını qılarkən Subhanallah, həmin o insan da cürünə təsirlənmişdir. Əziz qardaşlarım, bizlər də gərək bu günləri Fudeyl ibn İyad kimi vallahi nəticə çıxaraq. Bizlər də deyək ki, məgər o günlər gəlib çatmadı mı ki, biz də günahlara son qoyaq. Ramazan ayından 10 gün bizə bəs eləmədi mi ki, qəlblərimiz yumuşalsın. Ramazan ayından 10 gün bizə bəs eləmədi mi ki, gözlərimiz yaşarsın. Ramazan ayından 10 gün bizə bəs eləmədi mi ki, günahlarımıza son qoyaq. Həqiqətən günahlar, Subhanallah, günahlar insanların həyatlarını qaraldır. Allah mühafizə etsin. Lakin bilmək lazımdır ki, günahlarımız nə qədər olursa olsun, yerdən səmaya qədər olsa da belə, bilmək lazımdır ki, əzəmətli Rəbbimiz var. Günahları bağışlayan, rəhmedən, qafur olan, rahim olan, Rahman olan Rəbbimiz var, Subhanahu wa Taala. Allah Subhanahu wa Taala Qur'an-ı Kerimdə buyurur ki: "Vellezina iza fa'alu fahişatan aw zalamu anfusahum zekarullah. Zekarullah fastagfiru li zunubihim wa men yaghfiru zunuba illa Allah wa lam yusirru ala ma fa'alu wa hum ya'lamun." Bu ayətin üzərində biraz dayanmaq istəyirəm. Bu ayəti təfəkkür etmək istəyirəm. Sizinlə bərabər ki, tədəbbür edək, təfəkkür edək ki, Allah Subhanahu wa Taala burada bu ayətin içərisində neçə-neçə xeyirləri cəm etmişdir Subhanahu wa Taala. Oca Allah buyurur ki, o kəslər ki, bir pis iş gördükdə, yaxud özlərinə zülm etdikdə, Allahı xatırlayıb, günahlarını bağışlamasını diləyərlər. Allahı xatırlayıb, günahlarının bağışlamasını diləyərlər. Günahları Allahdan başqa kim bağışlaya bilər? Onlar bilə-bilə etdikləri günahlara görə israr etməzlər. Fikir verin Subhanallah. Vellezina fa'alu fahişatan. O kəslər ki, bir pis iş gördükdə hər hansı bir iş olursa olsun. Bizlər də 11 ayda hansı ki Ramazandan öncəki aylarda ola bilsin ki, hamımızın xatamız olub, səhvimiz olub. Şübhəsiz ki, biz insanıq, bəşər evladıyıq. Hamımızın səhvlərimiz olur, xatalarımız olur, günahlarımız olur. Həmin o günahlara son qoymaq lazımdır. Vallahi, bu ay fürsət aydır. Ola bilməz ki, insan bu ayda özünü islah etməsin, başqa aylarda islah etsin. Kim belə etmək istəsə, bilsin ki, yanlış bir yol üzərindədir. Yanlış addım atır. Bu aydadır, fürsət ayı bu aydadır, vallahi ki. Gecəsi rəhmətdir, gündüzü rəhmətdir, hər saniyəsi rəhmətdir. Hər saniyəsi sənin üçün Allahdan bağışlamaq üçün fürsət. Bu ayda fürsətdən istifadə etmək lazımdır.
وَالَّذ۪ينَ اِذَا فَعَلُوا فَاهِشَةً اَوْ ظَلَمُوا اَنْفُسَهُمْ O kişiler ki bir pis iş gördükte veyahut özlerine zulüm ettikte, özlerine zulüm ettikte bildiğiniz kimi nedir? İnsan günah ettikte. İnsan günah ettikte. Çünkü zulüm üst kısma bölünür. İnsanın öz özüne ettiği zulüm günahlardır. Allah'a olunan zulüm bu da şirktir. Bir de insanlar özleri öz aralarında birbirlerine ettikleri zulüm. Allah korusun. Günah ettikte zekarullah. Allah'ı hatırlayarlar. Zekarullah festeğfaru. Festeğfaru lizunubihim. Allah'ı hatırlayıp Allah'a günahlarına göre bağışlama dileyerler. Ve men yagfiru zunube illallah. Subhanallah fikir verin. Allah'tan başka günahları kim bağışlayabilir? Madem ki biz bildiğimiz halde ki Allah'tan başka günahları hiç kim bağışlayabilmezse niye göre biz yaxşı Allah'a tövbe etmeyek? Niye göre Allah'tan bağışlama dilemeyek? Sonunda fikir verin ayetin sonuna. وَلَمْ يُصِرُّ عَلَى مَا فَعَلُوا وَهُمْ يَعْلَمُونَ Onlar bile bile ettiklerine göre ısrar etmezler. Çalışmak lazımdır o günahlara, hansı ki o günahlara edirikse ki Allah korusun, bile bile bilirikse ki bu günahlar, bu emeller günahdır ve üzerinde dayanarak bunlara son koymak lazım. Bunlara son koymak lazımdır. Uca Allah'tan dilerim ki Allah Subhanahu ve Teala eşittiklerimizi bizim için faydalı etsin. Allah Subhanahu ve Teala günahlarımızı bağışlasın, affetsin. Bu Ramazan ayından bağışlanmış şekilde Allah Subhanahu ve Teala bizleri çıkmağı nasip etsin. Ne kimi hayırlar varsa Allah Subhanahu ve Teala bizlere nasip etsin. Allah'tan dilerim ki Allah Subhanahu ve Teala bütün Müslümanlara yardım etsin. Hansı ki o Müslümanlar eziyet çekirler, dünyanın arasında olursa olsun, olurlarsa olsunlar, onların sıkıntılarını aradan götürsün. O Müslümanlar ki ihtiyaçlılarsa, ihtiyaçlarını Allah Subhanahu ve Teala ödesin. Allah'tan dilerim Allah Subhanahu ve Teala eşittiklerimizi bizim için faydalı etsin. Subhanakallahu ve bihamdik. Eşhedü en la ilahe illa ente. Estağfiruke ve etûbü ileyk.